Ben Ali Mufiler. Buradan bana daha da okutu yatırman. Özüm Musaham. Əməli kuruluş işləb, soğaca, suyaşımaçı işlətkiyəm mən. İndi bundanki arzu niyetim, şu kompüterdən özü işləb, məsələn, zdan elanı dikləb, şu nəsələni ilac varası interior dizayna calı qız tutman. Az buralıqda avtokat işlət tutmuz. Bu kızıqışa özü bana dört gibi olan nərsə, mən çetiyyada çöp işlədim kuruluş sahasında. Yaxşı binalarını, bu nə deyir, məsələn, zaman evi binalarını çalışındım, özüm qızıqıb, müçik dərəcədə nə ol, məsələn, kim sağan, kim işlətkən şunlarını, grafikin kim işləyən, düzülüşün kim işləyən, şunlara qızıqışa boğub, özəlimiz örgənişdə açılığın datağa gəldim. Bu soğukları çetdirilən örgəniş bilən, kitab okuş bilən ötədə vaxtım, əsasi öynü işləri, ondan vaxtım qalsa, yenə şu kitab okuş, çetdirilən örgəniş bilən boş vaxtımı ötürəmə. Mahiyyatda motivasiya bölünürsə, bu əsasi bir vaxt mənim üçün. Çünki nəsə hər bir tutturan vaxtını qadırlaşı gərək, ünlümünü faydalanışı gərək. Vaxt qayt gəmiydi. Hər bir vaxtdan ünlümünü faydalansaq, maqsadımıza tez raketəmiz deyən özümdə fikir, həm də özüm maqsadım üçün deyir. Gələcəkdir maqsadlarım, interior dizayn olur, bu da xalasa. Hazır bir vaxtda mükəmməl dərəcədə öyrənir. Hazır, məsələn, bir aylık kursa karami. Örgənişlərimiz yaxşı, beydən örgətçilər yaxşı, ustazlarımın məsələ. Dizayn sahəsinin üzərimizi Xarəzmdə, gələcəkdə Özbekistanda rivajlandırır. Avropadan qalan dərəcədə hər bir yönaşlarda birinci buluş.